nə bilim mən. Da denə o hədiyyəni vermirəm. Da denə ver. Bunu biraz ağırlaşdı. Bəs nə? Musiqiçi elə bundan da tapmalıdır. Yo, mahnı. Əslində belədir. Eyüb Yaqubov. Eyüb Yaqubov. Düz oldu? Deyir, elə-belə verdik. Əslində, birinci variantda tapmalıyıq. Tez-tez də tapmalıyıq. Deməli... Səsin, uşaq səsini uçur, bilmək olmaq o cür. Musiqidən tutun, sözdən tutun. Sözdən tutun. Bu yenə sayılmır, ha? Bu sayılmadı, qardaş. Krasnoyarskiyə gedəsi olmadın, sən elə burada qal. Beləliklə... Yaxşı. Manav, diqqətli ol. Getdik. Yaşıqsan uşaq. Aha. Sus. Vasif. Vasif Məhərrəmli. Bəli. Babakımızın. Yaşıqsan uşaq. Aha. Bu da mənim dostum. Nə? Deyirəm, bu da mənim dostum. Bu da mənim dostum. Bir xal yazıldı Zaura. Bilmirəm, bilmirəm, deyə bir aparacaq ələmi. Növbəti. Fədaya, fədaya. Fədaya, fədaya. Fədaya laçın, bəli, qatası qalır. Bəyəxtən az kirləşirəm. Son dinəyim bircə budur, gəl görüşək son dəfə biz sevgimizə. Aha, deməli, bir-bir keçirik növbəti. Kənan Kərimova. Qardaş, mən bilmirdin. Mahnıları eşitmişəm. Bu yolda yaman sonsuz oldu. Müsan həsrətdən saçılmıyor. İki, bir, Zarun xeyrinə buyur. Bu da mənim duet ortağım. Dostum, duet olma. Aha, buyur, Zaur. Bunlar həmşə mənim dinlədiyim müğənnilər. Aha, dinlədi, ona görə tapırıq. Manav müəllimin dostluqla deyil. Ən sevdiyim müğənnilərdir. Aha, getdik. Üçüncü. Manav müəllim. Özümü də tanımadım. Skolisi 250 qoymuşsun. 250 qoymuşsun. Bir adam özünü tanımır, o bilənin mən nə tər tanıyım? Özümü tanıyamadım. Mənim, mən də tanımadım əslində. Mətanət Əsədova. Bəli, düz tapdım da. Mətanət İskəndərli. Mətanət İskəndərli. Mahnı səsləndir. Uşaq vaxtında dinlədiyim mahnılar. Ay, nədir, mən bilirəm. Niyamətdin Musayev. Niyamətdin Musayev, dünya sənin, dünya mənim. Onu nə qədər də tezləşdirəcəz, Seron onsuz da mən. O dəqiqə onu hə, bilməmək olmur. Və... Manav, Yavru. Yandı. Şabəl əsgərim, bunu mu? Bu da mənim kirvəm. Axır ki, görsən. Elə bir, bizim ailəni yığmısınız, amma özüm başda olmanı özümü də tanımadım. Və... Yecanə xanım. Talih mənədə izləyir, fikirləşirdim ki, bu mənədə. Mən hələ deyirdim, bu kimdir belə, ha, qulaq. Manav, bu mahnı sənə aiddir. Bitti və Manav əldən getdi. Təbrik, təbrik. Ay belə.